Salam qardaş, bu gün məni də həvəsə saldınız. Mənim köhnə maşınımı yeni maşına əvəz etməyə nə təklifləriniz var? Əmrah, heç bir problem yoxdur. Köhnə maşını burada qoyursan, sənə yeni avtomobil gətiririk. Ətraflı məlumatı ofisimizdə danışaq. Keçək ofisimizə zəhmət olmasa. Yəni bütün avtomobillərimiz var. Mənə Jeep modelinə təklif, amma mənim büdcəm uyğun olsun da 23-24 minə qədər maksimum. Əmrah, sənə 23-24 minə mən ideal 2017-2018-ci ilin Hyundai Santa Fe. Hyundai modeli. Santa Fe mən salondan 33-34 minə görmüşəm. Yəni mənim büdcəm uyğun deyil axı. Əlbəttə Azərbaycanda qiymətləri odur. Amma Cənub Avtoauksionun özəllikləri ondadır ki, biz sənin 33-34 minə gördüyün, bəyəndiyin maşını cəmi 23-24 minə həmin avtomobili ölkə ərazisinə Təqdim edə gətiririk. bilərsən mənə bir dənə maşını? Əlbəttə problem yoxdur. Hyundai Santa Fe 2017 polnu pul komplektasiya, 133 min probek. Azərbaycana nömrə daxil, gömrük daxil cəmi 23-25 min manat arasında gəlib bu maşın oturur. Müqavilə qarşı müqavilə ilə olur yoxsa Bəli, necə? bəli, bəli. Avtomobil auksionda udulduğu gündən etibarən sizinlə müqavilə bağlayırıq Əmrah. Mən necə əmin ola bilərəm ki, maşın udmuşam gəlir? Bəli, avtomobildə GPS yerləşdirilir və sənə kod verilir və həmin kod vasitəsilə avtomobil udulduğu andan etibarən GPS vasitəsilə avtomobil meyvəli gömrük terminalına gələnə qədər hər bir anını izləyə bilirsən avtomobilin. Və ödənişlər barəsində də məlumat verim Bəli. sənə. Ödənişlər invoice və bank vasitəsilə həyata keçirilir. Yəni bizim ofisə heç bir ödəniş olunmur. Hissə-hissə, hissəli ödəniş şəklində olur avtomobillərin Azərbaycana gəlməsində ödənişlər. Maşın gələnə qədər tam Bəli, ödənməlidir. bəli, yəni. 3 ay ərzində tam şəkildə ödəniş edir və bu da müştərilərimizdə heç bir sıxıntı yaratmır. Və sənə nə deyim Əmrah, bundan əlavə Cənub Avtoauksionda köhnə maşınların satışı da mövcuddur. Məsələn, sənin maşını da indi biz burada inşallah ki satacağıq. Və daha əlavə isə müştərilərimiz olur bəzən ki, ölkə ərazisindən maşın almaq istəyir, pulları çatmır. 3000, 4000 əllərində pul olur, amma bəyəndiyi maşın 10 000-dir. Yerdə qalan pulu Cənub Avtoauksion tamamlayır. Sonra da bizə o pulu xırda-xırda ödəyir. Aha, daha gözəl. Mən köhnə maşından belə məlumat aldım sizdən. Köhnə maşınların satışı və yeni maşınların satışı sizdə mövcuddur. Bəli, bəli, bəli. Düzdür. Bütün növ avtomobillərin satışı mövcuddur bizdə. Məlumatla şad oldum. Çox sağ ol, var ol. Siz sağ olun. İnşallah sizdən yararlanacağam. Siz də İnşallah. mənim kimi belə ucuz qiymət, yəni münasib qiymətə maşınlardan yararlanmaq istəyirsinizsə, ünvanınızı sizə video formatda təqdim edirəm. Azərbaycan küçəsi Voyenkomatın yaxınlığında. Yaxınlaşın ofisimizdən ətraflı məlumat alın. Əlaqə nömrəmiz 099 313 20 99. Əlaqə saxlayıb ofisinə yaxınlaşa bilərsiniz. Diqqət üçün minnətdarım.